Türkiyə İranın yük daşımaları üçün özünün sərhəd keçid məntəqələrini bağlayıb. Bu barədə İranla Ticarətin İnkişafı Assosiasiyasının rəhbəri Özcan Alaş Riyanovisti agentliyinə məlumat verib. Bildirib ki, bu addım Türkiyənin yük maşınlarının İrana girişinə qoyulan qadağıya cavabdır. İranla ticarət dövriyyəsi İran-Azərbaycan sərhədində yaranan vəziyyətə görə tamamən dayandırılıb deyə Özcan Alaş qeyd edib.